İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə sahibkarlar üçün yeni imkanlar. Qarabağı Birlikdə Quraq adlı tədbirin iştirakçıları Xankəndi şəhərinin iqtisadi imkanları ilə tanış olublar. Xankəndi şəhərinin tarixi, burada görülən bərpa işləri və şəhərin sənaye mərkəzinə çevrilməsi istiqamətində aparılan işlər haqqında sahibkarlara və müvafiq dövlət qurumlarının nümayəndələrinə məlumat verilib. Bildirilib ki, işğal vaxtı separatçılar tərəfindən xarici görünüşü dəyişdirilmiş tikililərin əvvəlki siması qaytarılır. Binalarda bərpa işləri aparılır, eləcə də biznes fəaliyyətinin genişləndirilməsi tədbirləri görülür. Xankəndi şəhərində istehsal müəssisələrinə baş çəkən sahibkarlara şəhərin iqtisadi potensialı, yeni yaradılan infrastruktur və həyata keçirilməsi təklif edilən investisiya layihələri barədə məlumat verilib.